Salam, bugün deməli 7 ərin yarışıdır. Komanda rəhbər Qarabağ, sən, Ulduz. Uğurlar arzu edirəm, başladıq. Deməli oyunun qaydalarını da bilirsiniz. Birinci cavab verin. Oyunun yeni yarışı. 1 2 3. Monitor giriş qurusu yoxsa çıxış? Hazırsınız? Sizcə Windows 7 proqramı. Yo yo yo, hazırsınız? Sizcə Pascal proqramı proqramlaşdırmanın. Sağ olun. Hazırsınız? Hazırsınız? Sizcə prosesin ölçüsü nə qədər? Hazırsınız? Sistem proqram təminatına misal göstərin. Qrafiki redaktora misal göstərin. Paint. Hazırsınız? Skanerin neçə növü var? Hazırsınız? Funksional klavişlər hansılardır? Ən geniş yayılmış monitor. Aysa, sənə təsir. Utilitlər proqram təminatının hansı hissəsinə aiddir? Nə? Proqram təminatının hansı hissəsinə aiddir? Deyildiyim üçün bir sual verirəm. Bilməsəm fikir dəyiləşirsiniz yerinizdə. Hazırsınız suala. Siz də Android proqram təminatının hansı hissəsinə aiddir? Android. Nəyə? Kizələr. Hazırsınız? 1, 2, 3. Xidməti klavişlər hansılardır? Sizcə driver nədir? İç monitorlar hansıdır ilk? İç monitorlar. Yox, LCD ən sonudur. Əl qalxsın. Monitorlar hansılar? Evet, onsa gedən cavab verildi. Başqa sual verin. Hazırsınız? Printer neçə növü var? Bir məsələ fikirləşirsiniz. Printer neçə növü var? Hə, amma hansılardır? Başlığın sənə. Sən gələ bilərsən. 2 döy, 3 olsun. Əyləş. Hazırsınız? Ekranın çözünürlüyü nədən asılıdır? 2-3 sayı. Hazırsınız? Tədbiqi proqramlara misal göstərin. Tədbiqi proqramlar hansılardır? Yox. Şurada ona kimi sayar? 1, 2, 3, 4, 6, 7, 8, 9, 10. Yox, arkada. Maska ağzına koy. Magnetik skanerlər hansıdır? Nəyin? Aysa, Aysa. Anan öfənizəndə nə yerləşir? Arxiv proqramların soyu nə ilə qurtarır? Əslində birinci bir təqdimat proqramları hansıdır? Yox, deyil, yox. Qıdan başlayın. Ay, sağ ol. Alqışlayın. Hazırsınız. Əməliyyat sisteminin ölçüyü nə deməkdir? İşlərin artmaq. Ay, sağ ol.